bu Nigar xanım Fəridin anasıdır. Siz kimin anasısınız? Nihat'ın. Nihat'ın anı. Nihat'ın neçə yaşı var? 6 yaşı var. Maşallah olsun. Maşallah olsun. Buyurun. Nihat'la bağlı necə idi problem? Nə idi problem? Biz də belə istəmədən üzləşdik. Heç bir valideyn istəməz ki, belə problemlə rastlaşsın. Əlbəttə, əlbəttə. Amma nə yazık ki, belə oldu. 2 yaşından sonra fərq etdik ki, uşaqda nəsə başqa cür davranışlarında fərq var. Sonra bəli, özün aparmağında və fərq var, aha, danışmağında nitki əvvəl var idi. Sonra elə bil, birdən-birə yox oldu nitki. Necə sonra, uşaq birinci danışırdı? İki söz deyirdi, 2 yaşında. Aha. Sonra nitki dayandı, yəni bu xəstəlik danışmadı. Sonra da danışmadı. Yəni sonradan özünü göstərir. Aha. Sonra biz, mən də bütün valideyn kimi, mən də axtarmağa başladım. Amma i̇ki ona övladınız qədər, var, Nigar xanım? İki övladım. İki. Nihat kiçik övladdır. Bəli, kiçikdir. Kiçik övladdır. Aha. Gördünüz ki, uşaq danışırdı, başladı danışmamağa. Sonra başladı danışmamağa. Bəs o, eyni zamanda nitqi itdi. İtdi. O vaxt uşaqda, istəyirəm ki, valideynlərimiz eşitsinlər bunu. Nitqi itdi uşağın 2 yaşında, başlamışdı danışmağa. Nitqi itəndən sonra davranışlarında sonra nə sonra özün belə başladı, özün yerlənməyə, oturduğu yerdə yerlənir, o yana bu yana, o yana bu yana. Oturduğu yerdə əl hərəkətləri başladı olmağa. Necə? Əl hərəkətləri. Əllərin hərəkəti belə başlayır. Sonra göz kontaktı vəbşi olmadı. Amma 2 yaşına qədər var idi, var idi göz kontaktı. Var idi. Sonra elə bil ki, sonra belə bir atkad oldu. Uşaq getdi dala. Sonra mən çox reabilitasiyalar getdi, həkimlərə də bütün axtardıq, amma nəsə heç bir effekt görmədim. Daha doğrusu görmədim heç bir effekt. Daha önce Bakıda da gəlmişdim ki, burada müalicə olmuşdum. Aha. Sonra Rusiyada mən yaşayıram. Rusiyada da müalicə olduq. Orada da müalicə almışsınız. Çoxlu dayanmadan. Amma sonra axtardım belə YouTube kanalı vasitəsilə mən David bəyi gördüm. Aha. Və mən ona SMS yazdım. Həmin gündə mənə cavab verdi ki, bəli, mənə zəng vurun, görüşək, danışaq. Bizimlə görüşək. Gözəl. Sonra biz elə bil ki, 4 dəfə bizə istasyon elə bil ki, onlayn müalicəyə başladı David müəllim. Siz onlayn müalicə olmuşsunuz? Bəli, bəli, mən onlayn müalicə olundum. Həm də ki, 3 yaşı var idi uşağın, 3 yaşı yarım. Uşaq pampersdə idi, yəni uşaq bezində gəzirdi, də bilmirdi heç nə. Bu da böyük bir çətinlikdir. Sonra David müəllim mənə dedi ki, sən nə problem, nə istəyirsən məndən, nə istəyirsən? Mən dedim ki, belə danışmır, pavidiyası çox pisdir, sonra davranış qaydaları pisdir. Kənardan baxan elə bilir ki, məsələn, çox adam deyir ki, uşağa heç tərbiyə verən olmuyor, uşaq heç tərbiyə görmüyüb. Əslində belə deyil, mənim əzizlərim. O valideynlər, o tərbiyədən asılı deyil, uşağın davranışında pozğunluq yaranır. Yəni ona valideyni qınamaq, valideynə irad tutmaq, bunlar heç də düzgün işlədir. Nə yazık ki, tutulurlar, amma bilmirlər ki, belə də. Yəni, marifləndirmək lazımdır ki, o valideyndə bir günah yoxdur. O uşağın davranışı odur. Uşağın davranışını valideyn düzəldə bilmir, çünki o tərbiyədən asılı deyil. Bu, mərkəzi sinir sisteminin, beyninin pozğunluğundan əmələ gələn spektr dəyişikliyidir. Buyurun, buyurun. Sonra mən David mənə deyir ki, bəs nə istəyirsən mənə? Kömək nə eləyə bilərsin mənə? Bax, pampers dedim uşaq, mən çox əziyyət çəkirəm, 3 yaşı yarımında uşaqdır, belə. Başladı, dedi ki, yaxşı, bax, cüna müalicəyə başlayaq. Bir gün, iki gün, üç gün, dördüncü gün pampersi uşaq çıxartdı. Dördüncü gün? Dördüncü gün. Müalicənin nəticəsinə baxın, əziz tamaşaçılarımız. Çıxartdı uşaq pampersi, özü karşıqa oturdu, normal isə. Özü istədi, özü deydi, sizə yəni başa saldı. Sonra göstərdi, başa saldı. İş o, bir də ki, siz neylə, elə bil ki, qışqırırdı çox uşaq. Qışqırırdı. Uşaq dayanmadan qışqırırdı. Sonra o da sakin, o da keçdi, getdi. Əsas problemlərimiz bizim o idi. Sonra başladı davamiyyəti düzəlməyə, get-gedə. Nə gözəl. Sonra biz də elə bil ki, COVID ortaya düşdü, İzrailə gedə bilmədik, çox istədik, alınmadı. Sonra bir gün bizə çox, elə bil ki, distasyonla amma Yosef xanım çox keçdi. Elə bil, bütün miri ora yığırdı. Yosef xanım bir mələkdir də. Çox, çox. Çox gözəl insandı, çox. Ora bütün, elə bir, miri bütün anaları ora yığırdı, hamıya kömək edirdi, özdə ki, təmənnasız, pulsuz. Çox insanlara təmənnasız kömək edirdik. Həmin o onlayndan heç bir şey ödəmirdik biz. Öz vaxtını ayırırdı, saatlarla otururdu onun qarşısında. Covid dönəmində, ölkələr arasında əlaqələrin kəsildiyi bir vaxtda. Kəsildiyi bir vaxtda o bizə müalicəni eləyirdi ki, belə edin, belə edin. Özünün onun tərzi. Yotifa xanımı görür ekranda, əziz tamaşaçılarımız. Onun öz tərzi var, onun öz müalicəvi üslubu var. Üslubu var, bəli. Amma əllə çox şəfa verən insandır, çox gözəl insandır. Sözsüz ki, hər bir deyir, həkimin, təbibin, loğmanın, reabilitasiya mərkəzində olan hər bir çalışan əməkdaşların əllərində bir şəfa olanda insanlara müsbət enerjini, müsbəti
ötürəndə sözsüz ki, o xəstə də tezliklə sağalır, xəstəlik də aradan qalxır. Bizim bir çox uşaqlarımıza, valideynlərimiz bizə yazırlar ki, və saysız hesabsız, əgər siz onların YouTube kanalında da izləsəniz, sənətli filmlərini, uşaqlarla bağlı olan sənətli filmlərini izləsəniz, özünüz görərsiniz ki, saysız hesabsız dünyanın müxtəlif ölkələrindən gələn uşaqlar var ki, o uşaqlarda artıq belə deyim, diaqnoz autizmlə bağlı, diaqnoz qoyulub, daha sonra o diaqnozlar götürülüb. Diaqnozu üstündən götürülən uşaqlar var. Sənədli filmlərdə bunları görürük. Nigar xanım, sizlə də tanış olmaq istəyirəm. Buyurun, əzizim. Bu, Nigar xanım Fəridin anasıdır. Siz kimin anasısınız? Nihatın. Nihatın neçə yaşı var? 6 yaşı var. Maşallah olsun. Maşallah olsun. Buyurun. Nihatla bağlı necə idi problem? Biz də belə istəmədən üzləşdik. Heç bir valideyn istəməz ki, belə problemlə rastlaşsın. Əlbəttə, əlbəttə. Amma nə yazık ki, belə oldu. 2 yaşından sonra fərq etdik ki, uşaqda nəsə başqa cür davranışlarında fərq var. Sonra özün aparmağında və fərq var, danışmağında nitki əvvəl var idi. Sonra elə birdən-birə yox oldu nitki. Necə uşaq birinci danışırdı? 2-3 söz deyirdi 2 yaşında. Sonra nitki dayandı, yəni bu xəstəlik sonra da danışmadı. Yəni sonradan özünü göstərir. Sonra mən də bütün valideyn kimi mən də axtarmağa başladım. İki övladınız var Nigar xanım? 2 övladım. 2. Nihat kiçik övladdır. Bəli, kiçikdir. Kiçik övladdır. Aha. Gördünüz ki, uşaq danışırdı, başladı danışmamağa. Sonra başladı danışmamağa. Bəs o, eyni zamanda nitqi itdi. İtdi. O vaxt uşaqda istəyirəm ki, valideynlərimiz eşitsinlər bunu. Nitqi itdi uşağın 2 yaşında, başlamışdı danışmağa. Nitqi itəndən sonra davranışlarında sonra nə başlayıb? Sonra özün belə başladı, özün yerlənməyə, oturduğu yerdə yerlənir, o yana bu yana, o yana bu yana. Oturduğu yerdə yerlənir. Əl hərəkətləri başladı olmağa. Necə? Əl hərəkətləri. Əllərin hərəkəti belə başlayır. Sonra göz kontaktı vəbşə olmadı. Amma 2 yaşına qədər var idi göz kontaktı. Var idi. Sonra elə bil ki, sonra belə bir atkad oldu. Uşaq getdi dala. Sonra mən çox rehabilitasiyalar getdiyi həkimlərə də bütün axtardıq, amma nəsə heç bir effekt görmədim. Daha doğrusu, görmədim heç bir effekt. Daha önce Bakıda da gəlmişdim ki, burada malicə olmuşdu. Sonra Rusiyada mən yaşayıram. Rusiyada da malicə olduq. Orada da malicə almışsınız. Çoxu dayanmadan. Amma sonra axtardım belə YouTube kanalı vasitəsilə mən David bəyi gördüm və mən ona SMS yazdım. Həmin gündə mənə cavab verdi ki, bəli, mənə zəng vurun. Görüşək, danışaq. Bizimlə görüşək. Sonra biz elə bil ki, 4 dəfə bizə stasyon elə bil ki, onlayn müalicəyə başladı David müəllim. Siz onlayn müalicə olunmuşsunuz? Bəli, bəli, mən onlayn müalicə olundum. Həm də ki, 3 yaşı var idi uşağın, 3 yaşı yarım uşaq pampersdəydi. Yəni, uşaq bezində gəzirdi də, bilmirdi heç nə. Bu da böyük bir çətinlikdir. Sonra David müəllim mənə deyir ki, sən nə problem, nə istəyirsən məndən, nə istəyirsən? Mən dedim ki, belə danışmır, pavidiniyası çox pistir, sonra davranış qaydaları pistir. Kənardan baxan elə bilir ki, məsələn, çox adam deyir ki, uşağa heç tərbiyə verən olmuyor, uşaq heç tərbiyə görmüyüb. Əslində, belə deyil mənim əzizlərim. O valideynlər o tərbiyədən asılı deyil, uşağın davranışında pozğunluq yaranır. Yəni, ona valideyni qınamaq. Valideynə irad tutmaq, bunlar heç də düzgün işlədir. Nə yazık ki, tutulurlar, amma bilmirlər ki, belə də. Yəni, marifləndirmək lazımdır ki, o valideyndə bir günah yoxdur. O uşağın davranışı odur. Uşağın davranışını valideyn düzəldə bilmir, çünki o tərbiyədən asılı deyil. Bu, mərkəzi sinir sisteminin, beyninin pozğunluğundan əmələ gələn spektr dəyişikliyidir. Buyurun, buyurun. Sonra mən David mənə deyir ki, bəs nə istəyirsən mənə? Kömək nə eləyə bilərsin mənə? Bax, pampers dedim uşaq. Mən çox əziyyət çəkirəm. 3 yaşı yarımında uşaqdır, belə. Başladı, dedi ki, yaxşı, bax, cüna malicəyə başlayaq. Bir gün, iki gün, üç gün, dördüncü gün pampersi uşaq çıxartdı. Dördüncü gün? Dördüncü gün. Malicənin nəticəsinə baxın, əziz tamaşaçılarınız. Çıxartdı uşaq pampersi, özü qarşıqa oturdu, normal istiyor. Özü istədi, özü deydi, sizə yəni başa saldı. Sonra göstərdi, başa saldı. İş yox, bir də ki, Bilirsiniz elə, elə bil ki, qışqırırdı çox uşaq. Qışqırırdı. O uşaqlar dayanmadan qışqırırdı. Sonra o da sakin, o da keçdi, getdi. Əsas problemlərimiz bizim o idi. Sonra başladı davamiyyəti düzəlməyə, get-gedə. Nə gözəl. Sonra biz də elə bil ki, COVID ortaya düşdü, İzrailə gedə bilmədik, çox istədik, alınmadı. Sonra bir gün bizə çox elə bil ki, distasyon ama Yosefa xanım çox keçdi. Elə bil, bütün miri ora yığırdı. Yosefa xanım bir mələkdir də. Çox, çox. Çox gözəl insandı, çox. Ora bütün, elə bir, miri bütün anaları ora yığırdı, hamıya kömək edirdi, özə ki, təmənnasız.
pulsuz. Çox insanlara təmənnasız kömək edirlər. Həmin o onlayndan heç bir şey ödəmirdik biz. Öz vaxtını ayırırdı, saatlarla otururdu onun qarşısında. Covid dönəmində, ölkələr arasında əlaqələrin kəsildiyi bir vaxtda. Kəsildiyi bir vaxtda o bizə müalicəni eləyirdi ki, belə edin, belə edin. Yotifa xanımı görür ekranda əz tamaşaçılarımız. Onun öz tərzi var, onun öz müalicəvi üslubu var. Üslubu var, bəli. Amma əllə çox şəfa verən insandır, çox gözəl insandır. Sözsüz ki, hər bir deyir, həkimin, təbibin, loğmanın, rehabilitasiya mərkəzində olan hər bir çalışan əməkdaşların əllərində bir şəfa olanda, insanlara müsbət enerjini, müsbəti ötürəndə sözsüz ki, o xəstə də tezliklə sağalır, xəstəlik də aradan qalxır. Onun öz tərzi var, özünün gücü var, şəfalıdır da. Baxanda bilirsən ki, bu insanda nəsə doğmadır, adama o qədər doğma gəlir, kömək eləyəcək. Mən bir də ki, sən Nurana xanım, əsas inanmaq lazımdır. Biz ona inanaraq yanına gəlmişik. Bilirik ki, inşallah yaxşı olacaq və görürük. İndi necədir Nihat? İndi çox yaxşıdır, özü oturur, yeyir. Özü yeyir? Velosiped sürür. Əvvəl yemirdi? Yox. Əvvəl elə bir şey yox idi. Yəni, siz onu qaşıqla yedirdirdiniz. Amma indi baxçıya da gedir, məsələn, müəllimlər də onlar razıdırlar. Nə gözəl, baxçıya da gedir. Velosiped sürür, samakat sürür, nitki də yavaş-yavaş elə bil başlayır, açılır. Gözləyirik ki, bu danışsa. Velosiped də sürür. Bəli, hər bir şey, hər bir şey. Top oynayır, velosiped sürür, samakat sürür, yəni ünsiyyətə girir, uşaqlarla oynayır. Bir problemi danışmaqda nitkdə qalıb, o da yavaş-yavaş işləyiləcək üzərində inşallah. Bəs məsəl üçün istəklərini sizə necə çatdırır? Göstərir əli ilə. Əli ilə göstərir. Artıq istəyini deyir, əli ilə göstərir. Elə vaxtda da vermirəm, o gödür, ayağının altında qavraması var. Stolu qoyub, nə isə götürəcək özü. Nə gözəl, mən sizin adınıza sevindim. Çox sağ olun, sağ olun. Həqiqətən bu tip ailələrdə valideynlər daha çox da analar. Çox əziyyət çəkirlər. Mən ailələr tanıyıram ki, valid bəy, bax, uşaq serebral iflicdən də əziyyət çəkən uşaqlar var. Ailə tanıyıram ki, uşağın 21 yaşı var. Serebral iflicdir uşaq. Yerimir, hərəkət etmir. Düzdür, onun valideynlərində də mən bir balaca günah görürəm. Çünki uşağı heç vaxt heç bir müayinə aparmayıblar. Heç vaxt aparmayıblar. Sadəcə olaraq uşaq doğulub və doğulandan sonra biliblər ki, uşaqda bir problem var və onunla barışıblar, uşağı müalicəyə aparmayıblar. Mən onları qınadım ki, niyə uşağı müalicəyə aparmamışsınız? Axı, bu uşaqda nəsə bir irəliləyiş ola bilərdi, uşaq bir addımını ata bilərdi, olmaz da nitqində bir dəyişiklik olardı. Ana o qədər əziyyət çəkir. 21 yaşında oğlan, cüssəli oğlandı. Təsəvvür edin ki, onu çiyninə alır ana. Çiyninə alır, vanna otağına aparır, oradan gətirir, çarpayaya uzadır, əl arabasında əyləşdirir, masaya gətirir, onu yedirdir. Ana üçün bu çox böyük əziyyətdir, həddindən artıq böyük əziyyətdir. Mən arzu edirəm ki, nə qədər ki bizim belə balalar var, onların analarına onu arzu edirəm ki, inşallah ki sizin övladınız tez bir zamanda heç olmasa o qavrayışı olsun. Heç olmasa əlinə qaşığı alıb, yiyə bilsin. Tırırdım, çox koftan su olurdu. Bir gündə nəsədən kofta dəyişirdim elə. Yəni, ağzında suyu saxlayırdım? Yox, hə. Tüpürməyə gəlirdi. O da bütün üstün başın batırdı. Hə, üstün su olurdu, əlimi dəyişirdim nəsə dəfə. Amma daha çox şükür o da yoxdur da. O problem aradan götürdü? Yox, o yoxdur da, qaldı arada. Məsələn, mən evdə otururam, məsələn, otamı getmək istəyəni qorxurdum. Bu otaqdan nobisə otaqı keçəni qorxurdu? Hə, dəhşət qorxurdum. Elə mən elə idim, amma sonra o da getdi, da özüm təsir gedir. Qutarıb o məsələdə? Hə, onunla. Bura gəldikdən sonra da hansı qutarıb. Əllərində əsmə, nəsə belə anidən belə hərəkətlər, belə şeylər? Hə, var. Əl yoxdur, amma belə şeydir, titrəmək kimi də. Tərpənirdi? Hə, tərpənirdi. Tez-tez olurdu o səndə? Hə. Nə qədər də, neçə dəqiqədən bir məsələ? Tez-tez olmadı. Məsələn, o arada olurdu da. Məsələn, bir dəfə məndə o çox dəhşət tutmuşdu. Dəhşət titriydim, yəni dözəmirdi. Amma bura gəldikdə sonra hər şey düzəldi. Heç o zat titrəmək yoxdur. Çoxdan gəlirsən, Nicat, bura. Nə qədərdir Yusefa xanımı, David bəy, nə qədərdir tanıyırsan? Nə qədərdir tanış olmuşsunuz? Məsələn, yanvardan gəlirəm də. Yanvarın nəsə? Belə ki, sabahda bu danışdığın problemlər bir ay müddətində aradan qalxır. Hə, tez. İnanmıram. Qurulmaq qı. Doğrudan deyirsən. Valla. Bir aya bunlar problemlər aradan qalxır. Hə, 30 günə qalxdı.
30 günə. Hə. Heç 30 da demək 25-20 günə. Tezə qutardı. Allah səni saxlasın. Deməli, mən onunla görüşmüşəm, əziz tamaşaçılarım. Haradasa fevralın axırı, ona görə deyir ki, bir aydır da biz bura gəlirik. Siz özünüz də gördünüz də uşağın danışığını gördünüz. Yəni, bu uşaq autizm əlamətləri olub və ondan əziyyət çəkən bir uşaq olub. Uşağın bu terapiyadan sonra, yəni, nəsə uşaqda hiss elədiniz ki, nəsə onda çatışmamazlıq bir şey hiss elədiniz? Mən uşağı görmüşdüm, mən çox belə... Hə? Mən hə, dedim ki, belə baxırsan ki... Nəsə o uşaqda, nəsə çox, bir, başqa bir qeyri... Yox, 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 bir şey var. Başlı, sağlam uşaqdır. Sağlam? Yəni, demərsən ki, bu uşaq xəstə olub. Hə, demərsən ki... Mən onu gözümdən görmüşdüm orada. Hə, o uşağı. Bəli. Çox sağlam, çox gözəl, nitqi yerində. Çox özünü gözəl aparırdı, çox gözəl danışır, hər bir şey normal. Bax, bu... Ona görə də biz David bəyə yanındayıq, ona görə də inanırıq, ona görə də gözləyirik, həmişə yaxşı olacaq, bilirik, inanırıq. İnşallah belə də olacaq. Valideynlərə nə deyərdiniz, buyurun. O analar indi hal-hazırda belə deyim də gözlərini zilliyiblər bax sizin ağzınıza ki, görək Nigar xanım nə deyəcək onun evladında olan o yeniliklər. Mən deyirəm ki, dayanmaq lazım deyil, ancaq mücadilə eləmək, ancaq kömək eləmək. Yol axtarmaq, çünki buna bıraxsan bu uşaqlar hələ belə də qalacaqlar ömürlərin sonuna kimi. Amma çıxarmaq olur və çıxarırlar da, görürük də. Yəni ki, diaqnozu silənlər var, silinənlər var diaqnozları. Bəli. Ona görə... Bəli, diaqnozu silinənlər var. Var. Mən görmüşəm diaqnozu silinənlər var. Əməl başlı götürürlər, sağlam bir insan kimi cəmiyyətə qoşulur. Məktəbə gedirlər məktəbə bu uşaqlar. Məktəbə gedirlər, daha institut qutarırlar. Bəli, universitetə daxil olurlar. Hansı sənətdə işləyirlər. Yəni ki, var belə, amma yəni boş bıraxmaq, yəni atmaq belə əhəmiyyət verməmək olmaz. Ancaq kömək lazımdır. Əhəmiyyət verməyəndə daha da bu kəskinləşir. Kəskinləşir, bəli. Həm də artır. O əziyyət də valideyn çəkir. Həm də biz nə qədər yaşayacaq ki, nə qədər adamın, məsələn, nə qədər ömür var ki, bunların arxasında gəzəcək. Amma bir yerə qədər bunları çıxartmalı ki, onlar özləri sonra həyatlarını davam etsinlər. Bax, mən bunu deyirəm. Valideynin valideyn. Də bəli, üzərinə düşən əsas məsələ bəli. Odur. Görürsünüz, valideynlər həmişə fikirləşir ki, mən övladımın yanında həmişə qalmayacam ki, həmişə olmayacam ki, mən olmadığım vaxtda övladım özü-özünü idarə etməyi bacarmalıdır. Mən sizin qarşınızda baş əyirəm. Sizin kimi valideynlərin, övladı üçün hər şeyə qatlaşan valideynlərin. Siz sözün əsl mənasında anasınız, sözün əsl mənasında valideynsiz. Görürsünüz, valideyn müəllim, necə valideynlər var? Valideyn də var ki, bilmir. İndi belə deyib, sözü kəsirəm. Məsələn, indi yaxşılaşıb, Nihat oturur, durur. Bəli. Amma o qədər onun çətin proseslər olub, o qədər onun çətin qavranışları olub ki, yəni ki, səhərə qədər biz yatmamışıq, səhərə qədər çox çətin də, çox çətin. Amma yenə şükürlər Allaha ki, indi oturur, durur, danır, yəni ki, istədiyini eləyir, o gəzir, o, hər bir şey normal. Bir də danışığında biraz hələ ki, gözləyək də, o da olacaq, danışır, tək-tək özə sözlər deməyə başlayır. Yəni, bir də ki, valideynlər sözüm bu ki, bəli. Əsas Yusuf xanım diyetə baxır. Diyet mütləqdir. Qidalanması. Qidalanma, sağlam qida mütləqdir. Qazlı sular, şirniyyatlar, heç bir şey. Məsələn, onu kəsdikcə uşaqdan, uşaq çox sakitləşir, uşağın tərbiyəsi yerinə gəlir, ağlı yerinə gəlir. Qida. Bax, qidalar çox məhv edir uşaqları. Bu şirniyyatlar, qazlı sular, bunları ümumiyyətlə Yusuf xanım yığışdırıb bizə. Amma biz diyetə çox baxırıq. Yəni ki, sağlam qidalanmalıdır uşaq. Sağlam qidalanmalıdır uşaq. Uşaq sağlam qidalanmalıdır. Bax, ən əsasında mən valideynlərə bunu demək istəyirəm ki, qidalara diqqət etsinlər. Qidaya diqqət etsinlər. Buyurun. Bəli. Biz evdən də böyüklərin üzrə istəyirəm. Ağa, yəni balcalıqdan. Həmişə yəni elə şeylərdən uzaq eləmişik. Brokoli vermişik, yəni evdə yəni anası elə şeylər. Biz həmişə ona önəm vermişik ki. Sağlam qida. Bəli, çünki bu əsas təməli oradadır da onun uşağı. Bəli. O həmin vaxtdan ona, bəli. İç balacalıqda ona nə verdin, ocağın gələcəyinə nə qədər mənfi təsir edir. Ona görə də həm də anaların əziyyəti. Çoxdur. Allah anaların əziyyətini heç vaxt unutmaq olmaz. Necə deyim? Ata-anam, ana tam başqadır da. Məsələn, mənim özüm bir uşaq bu şeylə əsəbləşirəm, anası onun bütün gün nazından oynayır. Ona görə də anaların əziyyətini danılmazdır. Ona görə deyirlər də cənnət anaların ayaq altında. Bəli. Allah istəyir, həmişə var eləsin. Analara qurban olaq. Allah bütün yaşayan analarımıza ömür versin, can sağlığı versin. Dünyadan köçən analarımızın məkanı cənnət olsun. Amin. Ata evdə elədir ki, sanki ananın böyük övladıdır.
Böyük övlad evdə kişidir, atadır. O birisilər də balacalardırlar da. Bir dəstə uşaq var da elə bil ki. Bir, sadəcə olaraq birinin belə deyim, ölçüləri böyükdür. Yəni bunu çox ailələrdə problem yaranır. Çox ailələr də düşürlər belə deyim də, cavan anadır, cavan gəlinin üstünə düşürlər. Bütün gün uşaqla bir yerdəsən, uşağa düzgün tərbiyə verə bilmirsən. Bu ana neynəsin, tərbiyədən asılı deyil axı. Bu uşaq anaya reaksiyanı vermir, cavabı verə bilmir. Düzdür mü? Düzdür, düzdür. Aha, buyurun, deyin analara. Bir də onların əsas problemi bağırsaqlarında olur. Aha. Məsələn, mən onu David bəylə danışandan sonra dedi ki, get analiz ver. Bəli. Sənin uşağında bağırsaqları çox bərbat vəziyyətdədir. Yəni ki, düz də deyirdi. Yəni bunun bayıra çıxmağı həftələrlə ola bilmir, gedə bilmirdi, çox ağlayırdı. Uşağın qəbizliyi uşaq qəbizliyi olurdu. Aha. Mənə dedi ki, get uşağına analiz ver. Analiz verdi. Bəli. Parazitlər, bakteriyalar, hər bir şey. Mən Rusiyanın çox klinikasında olmuşdum. Yəni Saratovda özüm yaşayıram. Amma heç bir həkim, nə nefropatoloq, nə psixoloq mənə bir dəfə deməmişdilər ki, get analiz ver. Bunun hardandır da, qaynağı nədir? Səbəb. Səbəb əsas bağırsaqlardandır. Əsas problem isə... Məsələn, ki, onlar onu aşkar elədilər. Məsələn, mənə David əsas problemi səbəbi tapmaq lazımdır ki, və David bəy və Yusifa xanım o səbəbi araşdırır. O səbəb aradan qalxanda ən artıq ən başlıca bağırsaqlar müalicə edilir. Allah sizi var eləsin. Çox sağ olun. David bəy, sizə təşəkkürümü bildirirəm. Spasibo vam, bəlşoyu. Mən sizə təşəkkür edirəm bugün proqramımıza gəldiyinizə görə. Minnətdarım, Allah sizin övladlarınıza şəfa versin. Bundan da artıq sağ olun, sağ olun. Daha da yaxşılaşsınlar.